Kanal 13 efirində yayımlanan müdafiə xətti verilişində bu dəfəki qonaqlar hazırda həbsdə olan İlkin Süleymanovun ailəsi və vəkilləri olub. Vəkil Əli Baba Rzayev Nərmin Quliyevaya aid olduğu bildirilən cəsədlə bağlı danışarkən deyib ki, Nərmin Quliyevaya aid olduğu bildirilən meyidlə Quliyevanın boy fərqləri olub. Bundan əlavə valideynləri Quliyevanın alt və üst çənəsində ümumilikdə iki dişinin olmadığını qeyd ediblər. Lakin cəsədə baxış zamanı onun bir dişi olmayıb. Vəkil qeyd edir ki, bundan əlavə Quliyevanın valideynləri və qohumları cəsədə baxış keçirməyə maraqları olmayıb. Sonuncu mülahizə olsa da digərləri faktdır və bunlar cəsədin Nərmin Quliyevaya aid olmadığını göstərir deyə vəkil vurğulayıb. Ümumiyyətlə bu meydin Nərmin Quliyeva aid olmaması ilə bağlı sual verdiniz. Mən məsələn bahsedirəm, fikrimi bildirəm. Biz burada ehtimallara, mülahizələrə sökənmirik, yəni bu fikri irəli sürəndə. Konkret faktlara əsaslanır. O faktlara ki, istintaq orqanı özü qoyub ortaya o faktları, amma ona o fərqlərə, o ziddiyyətlərə münasibət bildirməyib, aydınlıq gətirməyib, o ziddiyyətlərə oradan qaldırmayıb. Oradan biri ondan ibarət ki, Zabil müəllim toxundurlar bu şəkildə. Biri elə qanla bağlı fərqliklər, qan qrupu ilə bağlı. Yəni bu hər iki faktı istintaq orqanı qoyub ortaya. İş materiallarında Nərmin Quliyevanın özünün qan qrupu ilə bağlı məlumatlar da var. Meyidin üzərindən, meyiddən götürülən qanın da deməli analizləri, nəticələri işin içərisində var. Meyiddən götürülən qan ikinci qrupa aiddir. Nərminə aid olan qan dördüncü qrupa aiddir. Yəni bu artıq faktdır, bu bizim mülahizələrimiz deyil. Və istintaq bu ziddiyyəti aradan qaldırmayıb. Necə ola bilər ki, Nərmin Quliyeva hesab edilən şəxsin qan qrupu 2 ekspertizə müəyyən edilir, amma reallıqda onun qan qrupu 4-cü qrupu. Bu bir faktdır. İkinci fakt ondan ibarətdir ki, biz bu arada dəfələrlə demişik, yəni istintaqın özünün ortaya qoyduğu uşağın boyu ilə bağlı maksimum 1 metr 20 sm müəyyənləşdirib. Amma anasının ifadəsindən başqa bir məlumat ortaya çıxır. Ümumiyyətlə, o 1 metr 20 sm olunmayıb, ondan da balaca olub. Açıq şəkildə məhkəmə iclasında da onun boyu barədə özü təsəvvür yaratdı, əli ilə göstərdi təqribən nə boyda olar, mənim yarım boyda olar. O da uzaqbaşı 1 metrdən çox ola bilməzdi. Amma bizim xüsusi proqram vasitəsilə o meydin üzərində apardığımız ölçülər, yəni mütəxəssislər tərəfindən aparılan ölçülər, həmin meydin, aşkar edilən meydin, boyunun təqribən 1 metr 42 santimetr olduğu müəyyənləşir. Yəni bu da fakt, yəni bir mülahizə deyil. Sonra meydin iki dişinin olmaması, bir alt çənədə bir dişinin olmaması, bir üzr istəyirəm, daha doğrusu Nərmin Quliyevanın valideynlərin deməsinə görə iftida istintaqdakı ifadələr veriblər. Bir çox ifadələrində bunu təsdiq ediblər. Həm yuxarı çənə hissəsində bir dişi olmayıb, həm aşağı çənə hissəsində bir dişi olmayıb. Amma aşkar olunan meydin müayinəsində açıq şəkildə orada qeyd olunur ki, meydin yalnız bir dişi yerində deyil. Yəni, bunlar çox ciddi faktlardır ki, aşkar edilən o meyid Nərmin Quliyevə məxsus deyil. Biz bunu mülahizə olaraq, ehtimal olaraq ortaya qoymuruq. Biz faktlara söykənirik. Dördüncü isə bizim ehtimalımızdır. Yəni, dördüncü argument bizim ehtimalımızdır. Ehtimal ondan ibarətdir ki, Nərmin Quliyevanın ümumiyyətlə valideynləri, nə anası, nə atası, nə digər qohumları ümumiyyətlə bu meyidə baxmaqda maraqlı olmayıblar və baxmayıblar. Yəni bu da istintaq materiallarla təsdiq olunur ki, əslində bunlar baxmayıblar. Və bu valideynlərin, yaxın qohumların bu meyidə baxmaması və bu da bizi artıq şübhələndirir ki, hətta o aşkar olan meyidin Nərmin Quliyevə məxsus olmadığı, hətta bəlkə valideynlərə də bəllidir. Ona görə bu dərəcədə laqeyd yanaşırlar heç meyidə baxmaq belə istəmirlər. Bu bizim sonuncu argumentimiz ehtimaldır. Amma digər mənsədaladığım argumentlər, bunlar faktlara söykənən argumentlər. Yəni bu səbəbdən də biz hesab edirik ki, aşkar olunan meyid Nərmin Quliyevə məxsus deyil.